işin gücün başını bura. İsti vurar kepkovuta. Yayda çimerliklere git, kışta onun hayrına bak. Yayda çimerliklere git, kışta onun hayrına bak. Ben de senin kimi tez tez hastalanırdım. Ovuç ovuç derman atıp istilenirdim. Ben de senin kimi tez tez hastalanırdım. Ovuç ovuç derman atıp tüstülenirdim. Tüm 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 ağıydım ben. Ten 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 denize giderken. Gün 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 güneş vannası aldım. Kap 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 kara oldum. Gün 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 güneş vannası aldım. Kap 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 kara oldum. Buzovnan ardaran, Şıxov mərdəkan şuvalan. Nolxanı Fatmeyi görədim, hara yaxındı orada dayan. Pirşadıya Kürdə xanım, hara yaxındı orada dayan. Süfrəvi aç qarpızı kəs mangalı yandı. Tərəvəzi əldə eyləmək daha da asandı. Süfrəvi aç qarpızı kəs mangalı yandı. Tərəvəzi əldə eyləmək daha da asandı. Tup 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 duru dursu. Hər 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 yerdə yoxdu bu. Qup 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 qurudur qum. Yer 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 yerimiz məlum. Qup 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 qurudur qum. Yerimiz məlum. Əcnəbilərsin o gedir. Buradan bura biz getmirik. Əcnəbilərsin o gedir. İvana, Michael'a, Alex'e, John'a ləzzət edir. Gəlib canına qulluq edir, ona ləzzət edir. İvana, Michael'a, Alex'e, John'a ləzzət edir. Gəlib canına qulluq edir, ona ləzzət edir. Tup, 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 duru durusu. Hər, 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 hər yerdə yoxdur bu. Qup, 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 qurudur qum. Yer, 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 yerimiz məlum. Qup, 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 qurudur qum. Yer, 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 yerimiz məlum. Yeah.